Dəyərli müştərilərimiz, yeni bir evin çəkilişinə gəlmişik. Evimiz yerləşir Binə qəsəbəsində 218 nömrəli məktəbin lap yaxınlığında 160 marşrutun yoluna 150 metr məsafəlikdə gördüyünüz kimi kombi xəttlərinə kimi çəkilib. Evimizin qazı, işığı, Azərsuyu, padvala girişi 7-8 daş kürsülüdür. Şəbəkə pəncərələrlə çox zövqlə həyətin işıqlandırılması çox zövqlə vurulub. Daxil olaq inşallah evin içi ilə sizi tanış eləyəcəm. Gördüyünüz kimi geniş koridor sistemlidir. İlk öncə gözəl bir mətbəximiz yerləşdirilib. Aboylar çox səliqəli, səviyyəli vurulub. Pol laminatdır. Burada gözəl bir yataq otağı pərdəsinə kimi vurulub hazırdır. Lüstrlər də qoyulub dostlar. Bu evimizin ikinci bir yataq otağı geniş, səliqəli, möhtəşəm. Bu evimizin üçüncü bir yataq otağı. Çox səliqə, həqiqətən ev çox səliqəlidir, qoşadaşdan ibarətdir. Bu evimizin sanitar sanuzel qovşağı çox geniş, səliqəlidir. Dostlar, burada evimizin gözəl bir qonaq otağı gördüyünüz kimi. Möhtəşəm bir qonaq otağı. Dostlar, evimizin reallığa satışa çıxan qiyməti 82 min manat. Allah alanı da satana da xeyir versin.